sənət adamlarıyla. Təbii ki, mən başa düşürəm, paylaşımlar olmalıdır, mütləq şəkildədir. Səhifə işlədirsiniz, reyting qazanmalısınız. Amma bunu elə edin ki, qəlb qırmayın. Allaha da ağır gedir. Bəzən elə düşünürəm ki, hamısına aid deyil. Hamıya aid deyil, dönə-dönə deyirəm bunu. Bəzi səhifələr, Instagramda o Show Magazin səhifələri mənə elə gəlir ki, öz evlərində belə qadınları nəsəf eləyərsə, öz evlərində belə evladları nəsəf eləyərsə, reyting xatirinə onu da yazıb, onu da paylaşarlar. Mən belə düşünürəm. Çünki bir müğənni verilişə çıxır. Məsələn, mən verilişə çıxıram, aparıcının dediyi sözü siz mənə yazırsınız, mənim adımdan yazırsınız. Və elə bir iyrənc başlıqlar qoyursunuz ki, və sizin özünüz kimi tərbiyəsiz şərh yazanlar da mövzunu oxumadan başlığa aid fikir bildirirlər. Bilirsiniz, insana tərbiyə ailədən gəlir. Hər kəs öz tərbiyəsini göstərir ki, mənim tərbiyəm budur, mənim tərbiyəm buna yol verir. Mən kimsə pis təqdim eləyirəmsə, demək, bu mənim tərbiyəsizliyimdir. Və mənim haqqımda olan xəbərlərə də siz mənim yoldaşımı şəklini qoyursunuz və düşünmürsünüz ki, o hərbiçidir. Siz bugün isti yerinizdə yatırsınız, ailəvizin başındasınız, amma hərbiçilər bugünləri qarda, çovğunda, boranda sizi, sizin namusunuzu qoruyur. Amma siz onun ailəsinə, onun özünə, onun işinə dəyər vermirsiniz. Hamıya şamil deyil, amma maalesef ki, çoxluq təşkil edəcək dərəcədə unutqan bir millətik. Unutduzmu o günləri? Bir il bundan öncə gözü yaşlı günlərimizi unutduzmu? Bu qələbəni sizə yaşadan o oğulları unutduzmu? Onlar sizi qoruyur. Bir qarnı ac, bir qarnı tox, vətən keşiyində deyən olar. Sizi, bizi, hamını qoruyurlar. Nə tez unutduz o günləri. Yəni, biz belə millətik ki, gərək Allah bütün şəhidlərimizə rəhmət eləsin, gərək şəhid olaq, gərək qazi olaq, ondan sonra gərək Allahın belə yazıq dərəcəsində olaq ki, siz dəyər verəsiniz. Niyə olmaz ki, elə insanın özünə dəyər verəsiz, peşəsinə dəyər verəsiz, yazı halına gəlib çıxmadan dəyər verəsiz. Tamam, mənim haqqımda nəsə yazırsınız, başa düşdüm. Mənim ailəmi şəklini ora niyə vurursunuz? Mənimlə bağlı olan bir xəbərə yoldaşımın nə aidiyyatı var? Siz özü də bilirsiniz ki, onun şəklini paylaşmaq olmaz. Mən bir dəfə paylaşdım. O da niyə paylaşdım? Yazdınız ki, indi də bu başladı qolunu göstərməyə, əlini göstərməyə və qələbə günüydü, zəfər günüydü. Mən də yoldaşım böyük bir əməyi olduğu üçün bu qələbədə, bu zəfərdə hamı kimi onun da böyük bir əməyi olduğu üçün onun şəklini paylaşıb təbrik elədi mülkü geyimdə. Buna ixtiyarımız var bizim. Çünki mən sənət adamıya, mən üzvə olan adamımsa, mən ailəmi gizlədə bilmərəm. Çünki mən əyrəz ki, artıq bir hərəkət edən bir xanım deyiləm, olmamışam da, etmirəm də bunu. Paylaşmadım, yazdınız ki, indi də bu başladı qolunu, əlini, çənəsini göstərməyə. Paylaşdım, yoldaşımı təbrik elədim və salam, onu da çox saxlamadım, sildim səhifədən. İndi mənim haqqımda nəsə paylaşılırsa, saytlar götür onun şəklini vurur. Fikirləşmirlər ki, olmaz o hərbiçidir. Özdə görün, harada çalışan hərbiçidir. Bir dəfə oldu və məsələ bağlandı. Mənim haqqımda yazılan məlumata, mənim haqqımda yazılan bir xəbərə niyə görə onun şəklini vurursa, bilirsiniz ki, olmaz. Və bir dövlət qulluqçusu olaraq,
Bundan sonra mən hər hansı bir magazin səhifəsində mənimlə bağlı olan xəbərdə yoldaşımın da şəkli görəcəmsə, mən yoldaşıma sizlərə görə öz ailəsinə hörmət etməyən bəzi jurnalist, bəzi Instagram səhifələrini işlədənlərə görə öz yoldaşımın işində ona söz gətizdirə bilmərəm. Bir dövlət işçisi olaraq bundan sonra mənim haqqımda hər hansı bir xəbər əgər paylaşarsınızsa, mənə aid olan bir xəbərdə onun şəklini görərəmsə, həmin səhvəni polisə şikayət eləyəcəm. Çünki buna ixtiyarım da var. Niyə görə? Çünki onun şəklinin görünməyi olmaz. Bunu da hamı bilir. Heç kim boyun qaçırda bilməz ki, a, bilmirdik, paylaşdıq. Dedim, bildiniz. Özünüz də bilirsiniz. Bu yaxınlarda da neçə hərbiçilərimiz buna görə işdən çıxarıldı. Bəzi videolar paylaşılmışdı. Siz əgər o oğullara hörmət qoyan iSight işlədənlər, Ay səhifə işlədənlər, mağazin səhifələri işlədənlər. Siz əgər o oğulların zəhmətinə, əziyyətinə hörmət qoysaydınız, siz o videoların yayılmağına izin verməzdiniz. Biz özümüz özümüzə düşmənik, bizə düşmən lazım deyil. Siz sayt adminləri, siz sayt işlədənlər, rəhbərləri, sizin ucbatınızdan döyüşdə zülüm, əziyyət çəkən, bugün qarda boranda xidmət göstərən oğullar uşaq olublar, bəlkə də bilməyiblər, başa düşməyiblər, canları odda olub. Onlar hər hansı bir videonu paylaşıblar, siz onu götürüb yayırsınız. Siz yaxşı insan olsanız, nə olar ki, sayt rəhbəri olanda, nə olar ki, hər hansısa bir maqazin səhifəsini işlədən olanda. Sadə insanıq, biz kimik ki, biz Allahın yaratdığı sadə bir bəndəyik. Siz kimsiz, heç kim. Mən kiməm, heç kim. Allahın yaratdığı bəndəyik. Siz əgər bu millətin orduda çalışan oğullarına hörmət etsəydiniz, siz onları sevsəydiniz, onların əziyyətini yerə vurmasaydınız, o videoların yayılmağına izin verməzdiniz, bugün də onlar işdən çıxmazdı, çıxarılmazdı. Siz öz reytinginiz xətrinə müharibədə zülüm çəkən oğulların bu günləri bir qarnac, bir qarnı tox şaxtada, qarda, boranda sizi qoruyan oğulların o videosunu reyting xatirinə paylaşmazdınız. Bax, siz busuz. Siz hər şeyi tez unudansınız. İncimeyin sözümdən, deməyin Nigar köbutdur, deməyin Nigar acıdır. Mən acı deyiləm, mən köbut deyiləm, mən Allahdan qorxuram. Və Allahı başımın üstündə görüb danışıram. Reyting xatirinə məhv eləməyin hər şeyi. Ayıbdır. Allahdan azca bir qorxunuz olsun. Azca, çox azca bir qorxunuz olsun Allahdan. Və ən əsas bir xəbərim var ki, bugün mən təşəkkür etmək istəyirəm. Cənab Vilayət Eyvazov başda olmaqla, Daxili İşlər Nazirliyinin bütün əməkdaşlarına, Bakı Şəhər Baş Polis İdarəsinin bütün əməkdaşlarına çox-çox təşəkkür edirəm. Səbəbi odur ki, bu yaxınlarda bir neçə saytda klaviatura arxasında şirə pələngə dönən insanlardan biri xoşa gəlməz sözlər yazmışdı. Və mən də onu dərhal polisə şikayət elədim. Heç kim, heç kimi təhqir edə bilməz. Heç kimi ixtiyar verilməyib ki, hansısa özünü, ailəsini tanımayan bir insan məni və yaxud da digərlərini özünə hörmət edən insanları öz yerinə qoysun. Və araşdırıldı, o adam tapıldı, lazımı cəzası verildi. Çünki bu dövlətin qaydası var, qanunu var, qanunu qoruyan, qanunun keşiyində duran insanları var. Təşəkkür edirəm hər birinə ayrı-ayrılıqda. Və bu hər kəsə dərs olsun. Bir daha əsassız şəkildə, sübutsuz şəkildə mənim haqqımda nəsə paylaşılarsa, orada şərh yazanlar ağzının danışığını bilməzsə, qanun qarşısında, polis qarşısında cavab verib cəzasını alacaq.
Çünki mən heç kimin nə ailəsini təhqir eləmirəm, tənqid eləmirəm. Haram çörək yemirəm. Namusum əxlaqımı bugünə qədər qorumuşam ki, bu günləri belə bir oğlun ailəsiyəm. Və mən ailəmlə fəxr edirəm, o oğluna fəxr edib qürur duyuram. Bugün onun yolunu gözləyən bir xanımam. Heç kimin ailəsini dağıtmamışam. Heç kimin ailəsində gözüm olmayıb. Hamıya xoşbəxtlik arz eləmişəm. Çünki həyatından çəkmiş bir qadın kimi hamını başa düşmüşəm ki, hər bir qadının xoşbəxt ailəyə ehtiyacı var. Allah hamını xoşbəxt eləsin. Şərh yazanda özünüzü unutmayın. Və o axtarılan şəxsdə qadın çıxdı. Ayıb olsun. Çox ayıb olsun. Mən hamıya şamil eləmirəm, yenə deyirəm. Maşallah, o qədər gözəl xanımlarımız var. Abırlı, ismətli, əxlaqlı. O, bəzi şərh yazan xanımlar var, səhifələrini bəlli eləyirlər. Mən ərlərinizdən, qardaşlarınızdan, atalarınızdan bir xahiş eləyirəm. Evə gələndə hərdən bir xəbəriniz olmadan, belə ani bir momentdə telefon, mən çünki ailəmdə elə görmüşəm. Əlinizdən alsınlar telefonu, bir baxsınlar, görsünlər hara şərh yazırsınız, kimə nə yazırsınız. Siz